Ailə başçısını itirməyə görə əmək pensiyası və sosial müavinət alanlar da təhsil tələbə krediti fondunun vəsaiti hesabına təhsil tələbə kreditləri ala biləcəklər. Bununla bağlı Baş nazir Əli Əsədov Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilmiş təhsil tələbə krediti fondunun vəsaiti hesabına təhsil tələbə kreditlərinin verilməsi qaydasında dəyişiklik edilməsi haqqında qərar imzalayıb. Yeni dəyişikliklərlə bağlı Real TV-yə açıqlama verən Elm və Təhsil Nazirliyinin aparatının əməkdaşı Cabbar Hüseynli dedi ki, hər iki valideynini itirən şəxslərlə yanaşı, digər qanuni nümayəndələrini itirənlər də təhsil tələbə kreditindən yararlana biləcəklər. Bu gündən etibarən isə tələbələr əgər himayədə və yaxud da ki, qayğımıqdadırsa, onların qanuni nümayəndələrinin sosial statusları da nəzərə alınmaqla onlara maafi üzərli təhsil krediti əldə etmək hüququ veriləcəkdir. Digər yeniliyi əsas mahiyyəti ondan ibarətdir ki, mövcud qaydalara əsasən sosial 7 qrup müəyyən edilmişdirsə, bu gündən etibarən həmin qrupların sayı 11-ə artırılmışdır. Yeni qruplarla bağlı, əgər tələbənin valideyni ailə başçısını itirməyə görə əmək pensiyası alan şəxsdirsə, digər yeni status, əgər tələbənin bir valideyni orqanizm funksiyasının pozulmasına görə 81-100% aralığında əlillik müəyyən edilmişdirsə və digər valideyn həmin şəxsə qulluq etdiyinə görə müvafiq təqaüd alan şəxsdirsə, növbəti sosial status əgər tələbənin bir valideyni cəzaçəkmə müəssisəsində azadlıqdan məhrum etmə və yaxud da ki, azadlıq məhdudlaşdırılması üzrə məhkum edilmiş şəxsdirsə və digər valideyni qaydalarda nəzərdə tutulmuş digər statuslardan hər hansı birinə malik şəxsdirsə, yekunda isə tələbənin bu günədək ailə başçısını itirməyə görə əmək pensiyası alan şəxs olduğu halda sosial növ təhsil krediti əldə edə bilirsə, bu günə etibarən həmin tələbələr ailə başçısını itirməyə görə sosial müavinət aldığı halda da sosial növ təhsil kreditindən əldə etmək hüququna malik olacaqlar. Qeyd edək ki, bu günə qədər 34839 nəfərə təhsil tələbə krediti verilib. Onlardan 12131 nəfər tələbə sosial növ, 22708 nəfər tələbə isə standart növ təhsil tələbə kreditindən yararlanıb.